Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyici. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşısındayım. Bu günləri axırıncı çərşənbədir. 2-3 gündən sonra Noruz bayramıdır. Bəli, indi bayram keçirmək bizə yaraşmaz. Çünki 2021-ci ildə 3000-dən çox şəhidimiz oldu. Allah Taala bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah Taala onların onda onlar ən yaxşı zirvədə, şəhidlik zirvəsindədirlər. Torpaqlarını onunla doldursun. Onların valideynlərinin qabağında baş əyirəm. Allah Taala bütün qazilərimizə şəfa versin. Pandemiya ağır bir bəlada dünyasını dəyişənlərimiz oldu. Hamısına Allah Taala qəni-qəni rəhmət eləsin. Cəmi dünyadan keçənlərə Allah Taala rəhmət eləsin. Mən deyəndə bayaq ki, bayram düzdür, yaraşmasa da, amma evdə körpələr var. Onlar bunu başa düşmürlər. Elə şəhidlərimizin nə qədər evdə körpələri var? Nə qədər bu qazilərimizin evdə körpələri var? Bəli, biz Azərbaycan xalqı böyüyün kiçin yerini bilərik. Üzrün, xeyrin, şərin yerini bilərik. Amma bu körpələrə görə yenə yumurta boyamağa dəyər o balaca şəhidlərimizin balalarına xatir. Pandemiyada dünyasını dəyişən yaşlarımızın nəvələri var ki, 3, 5, 6, 10 yaşında. Eyb yox. Mən bugün, bir neçə gündür mən efirlərə çıxmırdım. Doğrudan da səhətimdə böyük problem var. Ciyərlərim güclə nəfəs alıram. İki tərəfli pnevmoniyada özüm də şəkərəm. Qorxuram ki, koronavirusa çevrilməsin, həkim qonur. Özümü izolyasiya eləmişəm. Ona görə danışanda təngi nəfəs alıram. Keçək əsas məsələyə. Əziz Hüseyin TV izləyiciləri, İlham Əliyev, bundan 3-cü Noruz bayramıdır. Kənarda qeyd edirik, axırıncı çərşənbəni. Məni kimi bəlkə 100 minlərlə oğlanlar var. Başını Azərbaycandan götürüb qaçıblar sizin haqsızlığınıza, sizin hakimiyyətin rejiminin haqsızlıqlarına dözə bilməyib. Başlarını Azərbaycandan götürüb qaçıblar. Kənardan elə bil ki, kənardan seyr edirik. Halbuki bu günləri həmin oğlanlar da mən də içində olmaqla çox istəyərdik ki, bu çərşənbəni öz elimizin başında qeyd edək. Sənin və diktatura rejimin buna qoymadı. Allah böyüdür. Allah gez eləyər, güz eləyər. Nə olsun? Ailəmizin başında olmadı. Nə olsun? Atamızın, anamızın qara bayramını gəlib qəbristanlıqda bir səməni qoya bilmədi. Bir yasını oxutdura bilmədi. Sən hamısını elədin. Sən nəvələrini tonqaldan da tullandırdın. Yumurta da boyatdırıb döyüşdürdün. Atı onun qəbirinə də gedib yasını oxutduracaqsən. Mən deyirəm də, sizinkilər onlar. Yəni, onlar haqq dünyasındadır. Mən heç vaxt dünyadan köçənlərin dalıysa pisinə pis demərəm. Çünki haqq dünyasındadırlar. Sizinkilər onlar, bizimkilər olmaz. Bizim balalar bizlər krokodil balasıyıq da deməli. Bizə heç nə palojna deyil. Nə olacaq İlham Əliyev? Bax, nə olacaq? Hə, qaçdıq. Bu kişilik deyil, cahillik deyil ki. Deyirdin, ay cəmahat, ay başını götürüb qaçanlar, çıxın gəlin məmləkətimizə. Kimlər səhvdirsə, çağırıb soruş edin, niyə səhv elədin? Niyə haqsızlıq elədin? Böyülü kişilik sizlərdə yoxdur. Və sənin ətrafında olan məmurlarda yoxdur. Sən elə rejim yaratmışsan ki, İlham Əliyev, ancaq yaltaqlıq, ancaq yalandan təriflənmək, ancaq səni görəndə əl salmaq, ancaq demək ki, İlham Əliyev bir qadın var, kaş sən ki, mənim ərim olaydı, belə bir söz demişdi, belə eləmsən. Bunlar həqiqi sözlər deyil. Bunlar səmimi qəlbdən gələn sözlər deyildir. Mehriban Əliyevə, Mehriban xanım, mənim bacımsan, anamsan. Bunlar səmimi deyil. Səmimi o vaxt olardı ki, bıraxaydın cəmatı, söz azadlığı verəydin, eşidərdin səmimi sözlər, təmiz sözlər nədir? Neçə illərdir körpələr uşaq pulu üçün həsrətdilər. Dil çıxardılar ey körpələr uşaq pulu üçün. Neynədir? Verəydin də bu Noruz bayramı. Verəydin də bu Noruz bayramı hər evə bir 150 manatdan. Niyə eləmədin? Hə, İlham Əliyev. Bugün general verirsən, sabah tutub içəri qoyursan.
Bugün icra başçısı qoysan, sabah da içeri qoysan. Bugün nazir qoysan, sabah içeri qoysan. Bax, budur da biz gördüyümüzü deyirik də. 2020-ci ildə bugünə kimi İlham Əliyev, nə qədər məmurları içəri qoydun, nə qədər haqsız yerə bu haqsızlıqları gördüyümüz, hə? Nə qədər? Bunun bir sonu gəlib çatacaq görən. Hər şeyi qoyaq qırara, belə bir hər bir şey, adi bir, hər bir təzə olan balıya 80 manatdan, bu 50 dollardan vermək nə idi ki? Nə idi? Mehman Hüseynov nə var, nə var, villaları dronqa ilə göstərirdi, həbs edib dronqanı aldırdınız. O pullar bugünkü gün bizim balaların pullarıdır, bizim körpələrin pullarıdır. Və yaxud bu nənəsi erməni tayfondan olan Sahil Babayev, Sosial Müdafiə Naziri, nə qədər cəmaata qanıtdırır, nə qədər. Bu şərəfsiz uğraşları nə vaxta kimi hakimiyyətdə otuzduracaqsan, hə, İlham Əliyev? Bax, bu il axırıncı çərşənbə, mənim arzum sənə budur. Allah bəlağı versin. Bax, mənim sənə bu axırıncı Noruz hədiyəm budur. Allah bəlağı versin. Necə ki bizlər balalarımıza həsrət və mənim kimi 100 minlərlə adam bir ali təhsil, iki ali təhsil olanlar düşüblər Rusiyanın, düşüblər Avropanın küçələrinə, qalırlar küçələrdə ya. 100 manat, 200 manat işləyirlər. Rusun başın yanındakı, Rus da başqa məmləkətdə evinə çörək pulu qazandırsın. Amma bir sülalə, bir klan ancaq sizlər dolanırsınız. Ancaq sizlər, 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 yerdə qalanlar adam da öyle İlham Əliyev. Yerdə qalan kərtənkələdir, yerdə qalan krokodil balasıdır. Ha? Bu boyda türmələrdə haqsız nə qədər adamlar yatır, nə qədər dustaqlar yatır, səsini qaldıranı aparırsınız rayət dillərə, səsini qaldıranı aparırsınız banditizmlərə, səsini qaldıranları aparırsınız polis bölmələrinə. Nədir bu? Biz deməli Koreya diktatura rejimində yaşayırıq da, gəlin həqiqətdə danışaq da. Biz deməli diktatura rejimində yaşayırıq. Modda salmışsan, bir ara qaçışan kimi tez basar bu koronavirus artdı, biraz sakitliyi onda bıraxdı. Koronavirus artdı, təzdən heç kim bayrı çıxa bilməz. Belə olmaz, valla biz körə kimi yaşayırıq ya, Allah haqqı. Allaha and olsun, bu 2021-in mart ayının 16-cı, axırıncı çərşənbəmiz. Biz köləyik, kölə. Biz sənin köləni. Jirinovski demişkən, atamızdan, anamızdan uzaq. Biz İlham Əliyev, sənin qoyunlarını. Bəsdir də. Da belə də yox da. Belə də haqsızlıq yox da. Nə qədər olacaq haqsızlıq? Nə qədər? Nəcməddin Sadıqovu qovdun, bu Rövşəni tutdun. Təzdən Nəcməddini gətirdin, qoydun. Bu nədir? Bu nədir? Biz... Bugün qərar verirsən, səhər qərarı ləğv edirsən. Bugün bir pirqaz verirsən, səhər o pirqazı ləğv edirsən. Adı sən o pirqazı heç kim inanmır, heç kim bir yerinə qoymur, heç kim bir yerinə saymır. Səhv danışıram. Hə? Birini Avropada döydürdürürlər, birini mən nə biləyim Rusiyada döydürdürürlər. Niyə? Düz sözü deyirik. Niyə görə? Bugün sən evində balalarının yanında odun üstündən tullanırdın, hə, İlham Əliyev. Mütləq. Bəs bu qədər, mən özümdən danışıram. Bu qədər Avropa köhnə 15 passovet dövründə bu qədər adamlar var, düşüblər küçələrə, qorxurlar gəlmək ki, hop aparacaqlar. Amma bəs onların ağından qorxmursan, hə, İlham Əliyev? Bəs bunların ataları, anaları, yaşları evdə var, gəlib görmək istəyir ki, birdən yaşadı, yaşamadı. Bu nə deməkdir? Biz, bəlkə səhv danışıram İlham Əliyev. Deyim, Maksud Mahmudov, səhv danışırsan. Dedirən ki, düz danışmırsan, yığmırsan ora 125-23-dən uzaq şərəfsiz beqeyrət qoyunu deputatları nə qərar çıxardırlar? Hansını qaldır, hamısı monopolistdir, hansını qaldır, hamısı obyekt sahibləridir, hansı icra başçısı qaldırırsan altında milyonlar var. Yax, bu günləri sənin millətin yalandan da olsa, doğru da olsa sənə 76% səs verən millətin bu günləri bayram günü evində bir plov dəmlənir İlham Əliyev. Heç olmasa bir dənə adı bloreldir, nədir, o toyuqdan evində pişirilir. Ailələr var həftələrlə ətə həsrətdirlər. Onların balaları bala deyil, krokodil balasıdır. Sənin nəvələrin, sənin balaca əminə qızın körpün. Allah onun canını sağ eləsin, mən balaya söz demərəm. Onlar amma baladılar da. Sən gedib Heydər Əliyevin bayram günü səməni qoyacaqsın qəbrindən. Bəlkə aton atamdan artıqdır. Hə? Mən niyə gedə bilmirəm?
Bəlkə bu Avropada köhnə 15 postsovet dövründə yaşayanların ölüləri sizin ölülərinizdən əskiydi, gedib yastıq tutdura bilmirlər, gedib qəbirlərini təmizlətdirə bilmirlər. Üçüncü Novruz deyə məni kimi bəlkə 13-cü, 15-ci Novruz keçirənlər var başqa məmləkətdə İlham Əliyev. Hansı təbriki bizlərdən gözləyirsən? Allah sənin bəlağı versin. Hansı xeyir duanı bizdən gözləyirsən? Hə? Bu qədər haqsızlıq, bu qədər şərəfsizlik. Nu? Cəmahat yalandan deyir, İlham Əliyev, sənə qurban olun, Mehriban xan, birinci ledi, kömək elə, yalvarmağa görə bir daha edirəm bunu sənə deyirlər. Nə qədər belə olacaq? Nə qədər bu haqsızlıq olacaq? Mən yenə deyirəm, bilirəm mənim danışığım gecdəcə mənim başıma bəladır, Allah bəlağı versin. Bu axırıncı çərşənbə sənə bunu arzulayıram. Məndə var yox, söhüşü yoxdur. İlham Əliyev, Allah bəlağı versin. Allah varsa bunu sənə, sənə Allaha tapışıram. Sən ki mənim xalqıma, eləcə də mənim xalqımın balaları, körpələrinə, onların içində mənim iki körpəm var. Atasız, bizləri küçüyə salmışsan. Səni nəvə üzünə həsrət qalasın. Sağ olun, əzləyicilər.